Hər vaxtınız xeyir, Reklamlaş kanalının izləyiciləri. Super təmirli bir mənzildə qarşınızdayıq. Neoklasik tərzi sevənlər bu mənzili çox bəyənəcəksiniz. Qaçırmayın bu mənzili. Əla proyekt, əla təmir və super qiymətə təklif edilir bu mənzil. Mənzilimiz yerləşir Nəsimi rayonu, Tbilisi prospektdə yaxınlıqda premium bir binada yerləşir. 14 mərtəbəli yeni tikilinin 6-cı mərtəbəsindədir. Qanuni 3 otaqlı super proyekti olan, sənədi çıxarışı olan bir mənzil təqdim edəcəm bugün sizə. Hansı ki, bu mənzil 125 kvadrat təmiz iç sahəyə malikdir. Gördüyünüz kimi, təmir isə göz qabağındadır. Təmir zamanı olduqca premium və keyfiyyətli materiallardan istifadə olunub. Hər bir şey xırda detalına qədər zövqlə və bir-birinə uyumlu, bir-birinə uyğun şəkildə tərtib edilməyə çalışılıb. Koridor hissəni görürsünüz. Koridor hissə bütövlükdə döşəmədə qranit isti döşəmədən istifadə olunub. Əla teksturalı qranitlər işlədilib. Tavanda isə gizli işıq, spot, ikili lüstrdan istifadə olunub. Çox da gözəl yaraşır. Otaqların yerləşməsini izah edeyim sizə. Giriş qapısını görürsünüz. Giriş qapısından girən kimi belə bir qardirob mebeli yığılıb. Tam boy demək olar ölçüdə. Və əlavə olaraq burada da bir qardirob hissə var. Hansı ki, içinə daxil ola bilirsiniz. Həm də buranı camaşırxana kimi tərtib edib ev sahibi. Burada paltaryanın yeri nəzərə alınıb. Buranı bütün masası kimi istifadə edə bilirsiniz. Üst hissədə isə istəyə uyğun qardirob mebeli şkafları kimi istifadə edə bilərsiniz. Kollektor sistemi də burada yığılmış vəziyyətdədir. Stipolları idarə edə bilərsiniz oradan. Və burada 2 sanuzel yerləşir. Kiçik ölçülü və əsas sanuzel yerləşir. 2 sanuzel var ümumilikdə. Burada mənzilin təxminən 45 kvadrat ölçüdə, hətta daha böyük bir qonaq otağı yerləşir. Burada mətbəxi yerləşir. Burada uşaq yataq otağı, burada isə əsas yataq otağı yerləşməkdədir. Bir-bir başlayacağım sizə qonaq otağından təqdim etməyə. Bura işıqlandırmaları da görürsünüz, lepqa işləmələr, hər şey həm ustaşı cəhətdən, həm də belə deyək, təmirin ümumi interyerə zərər vermədən olduqca gözəl işləyiblər. Otaq qapıları olduqca keyfiyyətli vəziyyətdədir, ağır qapılardır. Həm də evin memarlıq üslubuna uyğun işlənib və daxil oluram qonaq otağına. Kvadrat ölçüdə bir qonaq otağı var. Bir daha qeyd edirəm, 45 kvadrat ölçü var burada minimum. Mənzildə ümumilikdə 3 balkon var. Balkonlardan biri məhz qonaq otağında yerləşir. Digəri mətbəxdə, biri isə yataq otağında yerləşir. Hamısını təqdim edəcəm sizə. Qonaq otağında da yenə ümumi konsept davam elətdirilib. Lepqa işləmələr, lepqaların arasında faskalı yüzgülərdən istifadə olunub. Əla teksturalı Türkiyə istehsalı divar kağızları. Döşəmədə isə əla teksturalı bambuq parketdən istifadə olunub. Tavan, alçıpan fiqurlar olduqca gözəl yığılıb. Ümumi konsepti tamamlayır. Paduqa işləmələr, lepqa işləmə tavanda da var. Gizli işıqlar, spotlar. Çoxlu spotdan istifadə olunub və belə bir nəhəng ölçülü mərkəzli üsuldan istifadə olunub. Bütün otaqlarda kondisioner quraşdırılmış vəziyyətdədir. Kombi çıxışlar, radiator çıxışlar quraşdırılmış vəziyyətdədir və evin elektrik sistemində cevisdən istifadə olunub. Evdə, belə deyək, bütün otaqlarda əşya planlaması həyata keçirilib. Qonaq otağında istəyə uyğun əşya planlamasını edə bilməkdən ötürü iki tərəfə TV internet çıxarılmış vəziyyətdədir. Əsas TV çıxış burada yerləşdirilib. Gördüyünüz kimi, burada rahatlıqla istənilən növ mebellərinizi rahatlıqla yerləşdirə bilərsiniz. Digəri isə o istiqamətdə yerləşdirilmiş vəziyyətdədir. Bir balkon var burada. Vitraž pəncərədir qonaq otağı bütövlükdə. Və bu balkonu göstərim sizə. Geniş ölçülü bir balkon yerləşdirilib. Mətbəxə və otaqlara keçməzdən öncə sanuzelləri də təqdim edeyim. Əsas sanuzel məhz burada yerləşdirilib. Əsas sanuzeldə də yenə evin ümumi konseptinə uyulmağa çalışılıb. Belə bir böyük ölçülü, bir ürün ölçüdə bir mərmər üzüklü moydadır yerləşdirilib. Belə bir led işıqlı yüzgü. Burada əlavə saxlanış yerləri, unitaz, qızılı aksesuarlar, qızılı bir duş kabin, küncü açılan bir duş kabin və duş aksesuarlarına qədər, suşulkaya qədər, aksesuarlara qədər hər şey tam olaraq
quraşdırılmış vəziyyətləri gördüyünüz kimi. Daha kiçik ölçülü olan sanuzeli göstərəcəm sizə. Burada da yenə tavanda əla alçıpan fiqur yığılıb, led spotlar asılıb. Burada da suşilka quraşdırılıb, unitaz və yenə mərmər üzüntü 80'lik bir modadır. Əsas sanuzeldəki güzgüdən də yenə burada quraşdırılıb. Fen çıxışına qədər hər şey tam olaraq quraşdırılmış və düşünülmüş vəziyyətdədir. İndi isə mətbəxi təqdim edəcəm. Yenə geniş ölçülü bir mətbəx qarşılayacaq bizi. Tamafon sisteminə qədər quraşdırılmış vəziyyətdədir və gördüyünüz geniş ölçülü bir mətbəx. Mətbəx mebelində membrandan istifadə olunub. Üzəri tökmə mərmərlər işlənib. Bütün aksesuarları, mətbəx mebelinə aid bütün aksesuarları quraşdırılmış vəziyyətdədir. Qaz və aspirator, hər şey quraşdırılmış vəziyyətdədir. Burada belə bir penal hissə nəzərdə tutulub, mikrovalnovka və sobanın yeri nəzərə alınıb, böyük ölçülü bir soyuducuya yer saxlanılıb və bu otağın TV çıxışı burada yerləşdirilib. Və rahatlıqla bu mətbəxə siz bu hissədən 4-6 nəfərlik belə yemək masası quraşdıra bilərsiniz. Və yenə burada da kondisioner quraşdırılmış vəziyyətdədir. Bir balkon da burada var. Balkonda tam olaraq abadlaşdırılıb və kombi sistemi orada yerləşdirilib. Və son olaraq yataq otaqlarını təqdim edəcəm sizə. Bu daha kiçik ölçülü yataq otağıdır. Uşaq otağı kimi istifadə edə bilərsiniz buranı. Yenə burada da döşəmədə bambuk parket tamir etdirilib. Lüstur, spot və gizli işıq tavanda işlənib. Kondisionerə qədər, pərdəyə qədər, jalüzə qədər hər şey asılmış vəziyyətdədir. Mətbəxdəki balkona buradan da daxil ola bilirsiniz. Və yenə burada da əşya planlaması həm ikili yataq dəstindən, həm təkli 2 ədəd yataqdan istifadə edə bilərsiniz. TV internet çıxışı da burada quraşdırılmış vəziyyətdədir. Və son olaraq əsas yataq otağını göstərim. Kifayət qədər geniş ölçülü bir yataq otağı var. Üçüncü balkonumuz da məhz burada yerləşir. Yenə burada da pərdə quraşımı tamamlanıb, bütün aksesuar quraşımı yekunlaşıb. Yataq dəstinin yerləşməsi burada nəzərə alınıb. Üzərində 2 ədəd bura işlənib. TV internet çıxışı qarşıda və bu künc hissədən rahatlıqla böyük ölçülü künc belə həm künc, həm bir tərəfli olmaq üzrə qardırobdan istifadə edə bilərsiniz. Yenə burada da kondisioner quraşdırılıb. Burada əlavə olaraq make-up masası yerləşdirə bilərsiniz. Kifayət qədər geniş ölçülü bir yataq otağıdır. Mənzilin məlumatlarını bir daha xatırladım sizə. Nəsimi rayonu Tbilisi prospektində 14 mərtəbəli premium binanın 6-cı mərtəbəsində yerləşir mənzil. 125 kvadrat təmiz sahəyə malikdir və mənzilimiz qanuni 3 otaqlıdır, sənədi çıxarışdır. Təmirdən sonra yaşayış olmayıb, premium və bahalı bir təmiri var və mənzilimizə start olaraq təyin edilən qiymət 310.000 manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, reklam var.